Nazirlər Kabineti 17 oktyabr 2017-ci il tarixli qərarı ilə təsdiq edilmiş Dövlət Gömrük Komitəsinin hesabına köçürülən vəsaitlərdən istifadə qaydasında dəyişiklik edib. RTV Gündəmaza istinadən xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərar əsasən bundan sonra komitənin vəsait hesabına gömrük orqanlarının vəzifəli şəxslərinin və onların ailəsinin yeni qulluq yerinə köçməsi, habelə əmlakının daşınması xərclərinin və birdəfəlik kompensasiyanın ödənilməsi də həyata keçiriləcək.